Bir il öncə Rusiyanın aktiv vasitəçilik səyləri nəticəsində Dağlıq Qarabağda münaqişə dayandırılıb, lakin Ermənistan-Azərbaycan sərhəddində baş verən atışmalar regiondakı vəziyyətin hələ də sona qədər sakitləşmədiyini göstərdi. Bunu Rusiya Prezidenti Vladimir Putin bugün Rusiya Xarici İşlər Nazirliyinin kollegiya iclasında bildirib. Rusiya lideri qeyd edib ki, sabitliyi təmin etmək, atəşkəs rejiminin və dinc sakinlərin təhlükəsizliyinin zəmanətçisi kimi Rusiya sülhməramlı kontingentinin səylərinə tələbat var. Onun sözlərinə görə, şübhəsiz Azərbaycanla Ermənistan arasında mübahisəli məsələlərin həllində Rusiya diplomatiyasının rolu artır. Vladimir Putin xatırladıb ki, Cənubi Qafqazda iqtisadi əlaqələrin bərpa olunması, həyati əhəmiyyətli nəqliyyat dəhlizlərinin açılması ilə bağlı baş nazirlərin müavinləri səviyyəsində dövlətlər arası müvafiq komissiya yaradılıb. Bu komissiya işləyir. Fikrimcə bu komissiyanın işinin perspektivləri pis deyil. Həqiqətən Rusiya daxil olmaqla regionun bütün ölkələri bu problemin uzunmüddətli həllində maraqlıdırlar deyə Vladimir Putin əlavə edib.